Onlarda artıq nitq prosesi formalaşmağa başlayandan, danışandan uşaqlarda təfəkkür əsasən də nitqlə formalaşır. Düzdür, bundan əvvəl də nitq olmadan da uşaqlarda təfəkkür olur. Əyani əməli, əyani obrazlı təfəkkürlər olur uşaqlarda. Bəli, gördüklərini, eşitdiklərini başa düşürlər. Dil atandan sonra isə artıq onlarda məntiq formalaşmağa başlayır. Sadəcə bilirik ki, Piaget nəzəriyyəsindən biz bunu bilirik ki, uşaqlar hansı yaş dövründə tam məntiqli düşünməyi bacarmırlar. Məntiq var, yavaş-yavaş formalaşır, lakin hələ məntiq xətalarına yol verirlər və onlar bildirdikləri fikirlərdə yanıla bilirlər, ümumiləşdirirlər. 0-2 yaş arası yazmısınız. Ümumiyyətlə 0-2 yaş arasında hələ hiss-hərəki mərhələdir. O yaşda uşaq tam danışa bilmir ki, o nəsə fikir bildirsin və ümumiləşdirmə aparsın, səhv mühakimə yürütsün. 0-2-dir o hələ. Çağadır yəni. Çağalıq dövrüdür. Körpəlik dövrüdür. İlkin əməli, bəli, 2-7 yaş aralığında, yəni 2-3 yaşından sonra uşaqlarda artıq düşünmə prosesləri daha çox özünü göstərir və onlar dil açırlar, başlayırlar yeriməyə və zaman-zaman da təbii ki, neyniyirlər? Soruşurlar, gördükləri hər şeylə maraqlanırlar, suallar verirlər. Bəli, bu kimi bacarıqlara sahib olurlar. Yəni, məntiqi olmayan bir insan niyə sual versin ki, məsələn, ay ana, bu qələm nə üçün lazımdır? Bunu biz neyniyəcəyik? Məntiqi olmayan insan bilirsiniz neyniyər? Yəni, düşünməyi bacarmayan daha doğrusu, məntiqi olmayan yox, düşünməyi bacarmayan insan bunu görər, keçər gedər. Amma düşünən insan görən kimi fikri yönəlir ona. Görəsən bu nədir? İlk dəfədir görürəm mən bunu. Görəsən bu nədir? Və başlayıram bununla bağlı soruşmağa. Misal üçün, getmişsiniz bir dostunuzun yanına. Görürsünüz ki, maraqlı bir nəsə əşyası var. Soruşursunuz ki, o nə üçün lazımdır? Yəni də insana maraqlı gəlir. Uşağa da maraqlı gəlir ki, bu niyə lazımdır, nə üçün var? Və sən orada bir valideyn olaraq, bir tərbiyəçi müəllim olaraq, bağçadan gedir də söhbət o yaş dövründə. Neynəməlisən? Uşağın fikirlərini, suallarını düzgün şəkildə cavablandırmalısan ki, onda da anlama bacarıqları formalaşsın, bəli, dinləyib anlasın, başa düşsün, dərk eləsin. Başa salmayanda da nə olur? O, onun nə üçün lazım olduğunu bilmir. Yaxşı. Əgər bir şagird qarşısına çıxan problemdə, hər hansı problemdə, məsələdə fikirlərini əsaslandıraraq yürüdürsə, daha çox onda hansı təfəkkür inkişaf etmiş hesab olunur? Fikir yürüdür, həm də əsaslandırır. Deyir, mən buna görə bu fikri yürüdürəm, çünki səbəbi budur. Filan mənbədən Tənqid istifadə etmirəm. edirəm və buna görə də məncə bu belə olmalıdır, deyir. Əlinizi qaldırın müəllimlər, söz almaq istəyirsinizsə əgər. Amma sonra salın aşağı, bilim ki... Gülnar xanım, buyurun. Biz dedik ki, fikir əsaslandırma, tənqidi təfəkkürdə var, arqumentlər gətirir, fikrini əsaslandırır, müxtəlif dəlillərlə, sübutlarla fikrini tam çatdıra bilirsə, bu tənqidi təfəkkürə aiddir. Bəli, öz fikirlərini əsaslandırır, düzdür? Hər zaman öz fikirlərini əsaslandırır, arqumentləri, dəlilləri olur öz araşdırması nəticəsində. Bu olur tənqidi təfəkkür. Yaxşı, baxın, deyir şagird bir problemin sadə həll yollarını axtarır, başlanğıcını, sonunu müəyyənləşdirməyi bacarır. Bu hansı təfəkkür növüdür? Aha. Bəli, bu təbii ki, məntiqi təfəkkürdür. Ən sadə düşünmə növüdür məntiqi təfəkkür. Və bunu da yadda saxlayın ki, məntiqi təfəkkür digər bütün təfəkkür növlərinin əsasıdır, bünövrəsidir. Bir uşaqda ilk növbədə məntiqi formalaşdırmaq lazımdır. Məntiqli olmayan adam tənqidi də yanaşa bilmir məsələyə, düzdür? Yəni, düşünün, bir adamın məntiqi yoxdur. Oxşarlığı, fərqliyi tapa bilmir, ümumiləşdirə bilmir, nəticə çıxara bilmir, anlamır. Anlamayan adam təbii ki, tənqidi düşünə bilməz. Buna görə də uşaqlarda birinci məntiqi təfəkkürü formalaşdırmaq lazımdır. Amma testdə sizə desə ki, təfəkkürün istənilən bir növüdür və ümumilikdə təfəkkürü formalaşdırmaq üçün
hər hansısa bir yaş dövrünə qədər gözləmək lazımdırmı? Nə deyərsiniz? Xeyr. Təbii ki, xeyr. Yəni gözləmək lazım deyil. Təfəkkürü biz kiçik yaşlarından hər üçünü uşaqlarda formalaşdıra bilərik. Hər üçünü kiçik yaşlarından. Bəli, doğrudur. Şagird hazırladığı yeni bir məhsulu sınaqdan keçirir. Sizcə bu hansı təfəkkür növünün xüsusiyyətidir? Hazırladığı yeni bir məhsulu öncə sınaqdan keçirir, sonra insanlara təqdim edir. Bəli, yaradıcı təfəkkürdür. Yaradıcı təfəkkürün ilkin mərhələsidir ki, sən yaratdığın bir şeyi sınaqdan keçirirsən ilk növbədə özün. Görün mənim bu hazırladığım məhsulmu deyim, yəni hər hansı bir məhsul deyəndə söhbət böyük bir şeydən getmirlər, kiçik bir şey də ola bilər. Nə nəticə verir? Bunu mən insanlara təqdim edəndə təqdimatını göstərə biləcəmmi yəni? Nəsə bir yaxşı şey ortaya qoya biləcəmmi? Bu yaradıcılıqdır təbii ki. Doğrudur. Şagird problem zamanı görür ki, hər hansı problem, yəni siz deyəndə siz elə yəni böyük problemlər düşünməyin. Yəni situasiyada, hər hansı bir situasiyada görür ki, qarşı tərəfi inandıra bilmir. Çünki əlində lazımı dəlilləri, sübutları yoxdur. Bu zaman bir addım geriyə çəkilir. Yəni öz əsaslandırmasını kənara qoyaraq qarşı tərəfin fikirlərinə hörmətlə yanaşır və sonra gedir araşdırmalar edir ki, neyləsin? Fikirlərini ümumiləşdirə bilsin, əsaslandıra bilsin. Bəli, bu tənqidi təfəkkürdür, təbii ki. Tənqidi yanaşmadır, doğrudur, düzdür. Biliyin neçə növü var müəllimlər? Bilik və onun növləri. 3 növü var, bəli. Hansılardır? Biliyin 3 növü hansılardır? Dilbər xanım, buyurun. Axşamınız xeyir olsun Elgün müəllim. Biliyin deməli 4 növü var. Faktoloji, deklarativ, sonra konseptual, sonra metakognitiv və prosedural. Bəli, Deməli doğrudur. faktoloji, deklarativ bilik odur ki, belə deyim də, həm spesifik olur, həm də terminoloji olur. Sonra əsasən hafizəyə bağlıdır, yada salmağımızla əlaqədardır. Konseptual bilik isə iki fərqli, məsəl üçün, faktoloji biliyi təhlil edirik və yaxud oxşarlığını tapırıq, müəyyən edirik arasında. Sonra metakognitiv özümüzlə bağlı öz sözü var, özümüzlə bağlı olan bilikdir. Proseduralda da isə bir yoldur, bir həll var, bir metoddur. Orada da yəni həll var, metod var, yol var, belə deyim də, mən belə anlamışam. Və əsasən zaman keçdikcə prosedural biliklər bizdə artıq necə deyim, avtomatikləşir, belə deyim. Riyazi bacarıqlar kimi, hesablamalar kimi, belə bu qədər. Doğrudur. Bəli. Deməli dedik, biliyin 4 növü oldu. Deklarativ, konseptual, prosedural və metakognitiv. Bəli. Yaxşı müəllimlər. Misal üçün deyir şagird uzunluğa dırmaşmaq üçün bir neçə metoddan istifadə edir. Sizcə bu hansı bilik növüdür? Uzunluğa dırmaşmaq üçün bir neçə metoddan istifadə edir. Gülər xanım, buyurun. Salam müəllim. Proseduraldır məncə. Çünki istifadə etmək prosedural açar Bəli. sözüdür. Prosedural bilikdir, doğrudur. Metakognitiv deyil. Çünki burada özü üçün xüsusi bir metoddan istifadə eləmir. Sadəcə bir neçə metodda onlardan istifadə eləyir. Necə desək metakognitiv olardı bu cümləni? Gülnar xanım, buyurun. Məsələn, deyərdi ki, özü üçün seçdiyi yoldan istifadə edərək, nümunə nə idi, zəhmət olmasa? Bəli, uzunluğa dırmaşır. Özü üçün seçdiyi yolu uzunluğa dırmaşır. Aha, Belə bəli. Yəni artıq burada verilən metodlar arasından özü üçün ən yaxşısını seçir. Özü birini müəyyən, öz metodudur artıq bu. Xüsusi olaraq özü üçün bunu yaxşı görüb, yaxşı bilib və ondan istifadə eləyir. Budur artıq metakognitiv bilik.
Bəli, sadəcə metod, üsul, yol, istiqamət varsa bu olacaq nə? Prosedural təbii ki. Bəli. Şagird müəllimin ona verdiyi tapşırığı deməli təhlil eləyir və görür ki, harda boşluqları var. Bu boşluqları doldurmaq üçün xüsusi bir iş qrafiki müəyyənləşdirir öz üçün, plan hazırlayır və onun üzərindən çalışır. Bu hansı bilik növünün göstəricisidir sizcə? Hı -hı. Bəli, doğrudur. Bu artıq metakognitiv biliyin göstəricisidir, düzdür. Metakognitiv biliyə sahib olan şagird bir plan qurur, öz zəifliyini görür, güclü tərəfini görür, üzə çıxarır. Onları daha da təkmilləşdirmək üçün çalışır. Bəli, doğrudur. Yaxşı. Əgər şagird verilən məlumatlar içərisindən verilən müəllim ona bir neçə məlumat verib, yəni fakt, sübut verib və deyir ki, bunların içərisindən bizim bugünkü mövzumuzla uyğun olanını tap. Bugünkü mövzumuza uyğun olan hansıdır? Bu sizcə hansı bilik növüdür? Məsələn, keçmişəm deyim sizə hər hansı bir mətni, deyir bu mətnə uyğunluq təşkil eləyəni tap. Zəhra xanım, buyurun. Burada məncə konseptual bilikdir. Çünki bugünkü mətni, bugünkü dərsi bilməlidir ki, və o əvvəlki dərsi də bilməlidir ki, onlar arasındakı oxşarlığı, əlaqəni, yəni oxşarlığı görsün, əlaqə qura bilsin, onlar arasındakı fərqi və ya oxşar xüsusiyyətləri təyin edə bilsin. Bəli, doğrudur. Burada artıq əlaqələndirməsə təbii ki, uyğun olanını tapa bilməz. Anlamalıdır ki, uyğunlaşdıra bilsin. Anlamaqla bağlıdır, bəli. Doğrudur. Yaxşı, müəllim şagirdlərə bir neçə əşya göstərir və deyir ki, bunların içərisindən sənə aid olanı tap. Bu şagirdin hansı biliyinə əsaslanır sizcə? Və ya hansı idrak taksonomiyası mərhələsinə əsaslanır? Leyla xanım, buyurun. Bu faktoloji olmalıdır. Bir də xatırlama, yada salır və xatırlayır və faktoloji biliyə aiddir məncə bu faktoloji. Bəli, doğrudur. Faktoloji bilikdir, yəni yadına salır onun olanını və deyir, xatırlayır, deyir. Faktoloji xatırlamaq olacaq. Doğrudur, bəli. Yaxşı. Bir işi meyarlar əsasında görmək hansı biliyə nümunədir? Meyarlar əsasında iş icra edir. Raziyə xanım, buyurun. Meyarlar əsasında qurmaq prosedural bilikdir. Yəni meyar əsasında qurmaqdır, alqoritm qurmaqdır, müəyyən texnika və metodlardan istifadə etməkdir. Doğrudur, Ardıcıl bəli. düşünmək. Bunlar hamısı prosedural bilikə aiddir. Yəni Bəli. meyar əsasında qurmaq, məsələn, SSE yazmaq ola bilər. Məsələn, bunlar hamısı Bəli, prosedural doğrudur. bilik. Doğrudur, düzdür. Bunlar hamısı olacaq nə? Prosedural biliklərimiz. Yaxşı. Məntiqi təfəkkürün düşünmə növləri var idi müəllimlər. Gəlin onlar haqqında danışaq. Misal üçün, şagird ona verilən mövzunu xəritələrlə işləyəndə daha yaxşı yadında saxlaya bilir. Sizcə hansı düşünmə növünə nümunə ola bilər bu? Almaz xanım, buyurun. Xəritələrlə işləyirsə qeyri-verbal. Bəli, qeyri-verbal düşünmə növü olacaq, doğrudur, düzdür. Şagird deyir ki, aha, bəli, beynində səssiz düşünür. Şagird deyir ki, Azərbaycan və Ermənistan arasında müharibə baş verdi və sonra da müharibə nəticəsində bir sülh müqaviləsi bağlandı. Sülh müqaviləsinin şərtləri belə idi və bu sülh müqaviləsindən sonra filan işlər həyata keçirildi. Sizcə bu hansı düşünmə növünə nümunədir? Ülviyə xanım, buyurun.
Məncə bu ardıcıl düşünməyə aiddir. Çünki addım-addım mərhələli düşünmədir. Aha. Addım-addım Düzdür. mərhələli olan ardıcıl düşünmədir. Düzdür? Hı -hı. Hə, amma siz sistemli dediniz. Ardıcıl addım-addım dediniz amma sonradan. Yox, ardıcıl düşünmə dedim. Sistemli. Ardıcıl dediniz siz. Hə, mən səpəcə düşünmədim. Yəni Yaxşı. Ardıcıl deyil. Bu sistemli düşünmədir. Bəli, sistemlidir. Çünki sülh müqaviləsi imzalanmasaydı, bu hadisələr baş verə bilməzdi. Düzdür? Sülh müqaviləsinin şərtləri ola bilməzdi. Ardıcıl odur ki, misal üçün deyirəm, deyir, ismiyyəlik halını bilməsəm, filan mövzunu da bilməyəcəm. Budur ardıcıl düşünmə. Nə bilim, riyaziyyatdan vurma bölməni bilməsəm, sonra kəsiri, nə bilim, tənqid edə bilməyəcəm. Bunlar ardıcıldır, addım-addım. Amma sistemli düşünmədə bir səbəb-nəticə əlaqəsi olurdu və həyati bir məsələlər olurdu həmişə. Burada artıq, yəni, müqavilənin bağlanmasının səbəbi nədir? Müharibənin baş verməsi. Müqavilədə insanlara yararlı nələrsə varmı? Onun da yəni səbəbi müqavilənin olmasıdır. Bunlar sistemlidir, bəli. Artıq sistemli düşünmə olacaq. Doğrudur. Hı -hı. Yaxşı. Nədir induktiv düşünmə növü? Səbəb-nəticə hər ikisində var. Ardıcılda da var, sistemdə də var. Sadəcə biri sadə düşünmə növüdür, digəri daha mürəkkəbdir və həyatla bağlıdır daha çox. İnduktiv düşünmə. Və buna bir nümunə çəkə bilərsinizmi induktiv düşünməyə aid? Çiçək xanım, buyurun. İnduktiv düşünmə əsasən nümunələri bir prinsip altında birləşdirmədir. Məsələn, deyə bilərik ki, 2 dənə quş adı çəkə bilər. Onlar məsələn, deyək ki, Durna ilə Leylək deyildi ki, nümunədə də köçəri quşlardır. Bunlar hər ikisi deməli isti ölkələrə uçurlar. Bundan da belə bir nəticə çıxarır ki, deməli köçəri quşlar qışda isti ölkələrə uçmaq kimi bir xüsusiyyəti var. Yəni nümunələri əvvəlcə dedi, sonra onları bir prinsip altında birləşdirdi. Doğrudur, bəli, düzdür. Nümunələrdən qaydaya getdik, bu oldu induktiv düşünmə, induksiya. Yaxşı, bəs deduksiya nədir? Bununla bağlı bir nümunə verə bilərikmi? Deduktiv düşünmə, deduksiya və onunla bağlı bir nümunə verə bilərikmi? Gülnar xanım, buyurun. Deduksiya isə burada induksiyanın əksinə qaydadan nümunəyə doğrudur. Yəni ki, biz deyirik ki, məsəl üçün, tutaq ki, ismin yəli halı ın, in, un, ün şəkilçiləri var. Demək ki, tutaq ki, deyirəm, elə Gülnarın burada isimdə ın, yəli hal şəkilçisi Gülnarın yəli halda olan isimdir demək ki, belə. Bəli, doğrudur. Ümumi fikri bildiririk, qaydanı, ümumi fikri. Sonra oradan artıq daha sadə nümunələr müəyyənləşdirmiş oluruq. Doğrudur. Qaydalardan nümunələr. Düzdür. Bu da olur deduksiya, deduktiv düşünmə. Bəli. Yaxşı müəllimlər. Daha sonra konvergent və divergent düşünmə növləri var. Bunlar haqqında nə deyə bilərik? Konvergentlər və divergentlərin xüsusiyyətləri. Fatimə xanım, buyurun. Salam müəllim. Salam. Divergent düşünmə tərzi, burada divergent düşünən şagird hansısa bir həll yolları, yeni həll yolları axtarır, istifadə olunmuş üsullardan, metodlardan istifadə etmir. Ona görə də divergent düşüncəyə malik olan şagirdlər daha gec tapır cavabı, yəni nəticəyə daha gec gəlir, çünki yeni yollar axtarır deyə vaxt aparır. Amma konvergent düşüncə tərzinə malik olan şagirdlər elə olan üsullardan istifadə edir. Yəni başqa bir həll yolları axtarmır. Ona görə də onlar daha tez nəticəyə gələ bilirlər. Oxşar cəhəti də odur ki, bunların hər ikisi səmərəli həll yolları axtarır. Doğrudur, İkisi bəli. səmərəli formada həll edir. Düzdür. Hər ikisi də səmərəli nəticə çıxara bilər. Doğrudur. Belə. Deməli, gec nəticəyə gələn divergentdir təbii ki. Çünki o çox axtarır, gec nəticəyə gəlir. Tez nəticəyə gələn konvergentdir. Bu gec-tez sözü sizi aldatmasın. Yəni gec nəticəyə gəlmək o deməkdir ki, axtarır, araşdırır divergent.
Tez nəticəyə gəlir, o deməkdir ki, əlində olandan istifadə edir, tez qərara nəticəyə gəlir, konvergent. Təbii ki, doğrudur. Daha açıq düşüncəli və daha yaradıcı olan hansıdır sizcə? Divergent. Məlum məsələ divergent. Onlar daha yaradıcı və daha açıq düşüncəli olur. Əziyyət çəkir, amma daha çox öyrənmiş olur, daha çox məlumatlar əldə edir, daha çox inkişaf edir. Doğrudur, bəli. Məntiq xətaları var idi, müəllimlər. Həddən artıq ümumiləşdirmək, özünü bənzətmək və s. Burada bir boş adam xətası var idi. Nədir boş adam xətası? Bununla bağlı bir nümunə verə bilərsinizmi? Günay İbrahimova, buyurun. Məsəl üçün şagirdə müəllim deyir ki, tapşırıqların həllində düzgün nəticəyə gəlməmisən və yaxud da ki, nəsə də onlar yəni deyirlər ki, fikri başqa yerə yönəldirlər. Yəni siz demək istəyirsiniz ki, mən yaxşı çalışmıram və yaxud da nəsə mən çalışmıram. Belə bir fikir söyləyərək fikri başqa yerə yönəldir. Bəli, doğrudur. Sırf özünü haqlı çıxartmaqdır burada onun istəyi, düzdür? Ona görə fikri fərqli istiqamətə yönəldir ki, özünü haqlı çıxarsın. Bir çox hallarda mənfiyə yozur hər şeyi. Bəli, mənfiyə yozur, öz üstünə götürür. Məsələn, sən deyirsən belədir, o özü ilə misal çəkir. Sən deməksən ki, mən beləyəm, yəni öz üstünə alır. Doğrudur. Yaxşı, bəs sirkulyar arqument nədir? Sirkulyar arqument. Səbinə xanım, buyurun. Bu o deməkdir ki, hər hansısa bir fikir deyiləndə başqa yeni bir əsaslandırılma gətirmir. Yəni demək olar ki, dediyi sözü çevirib eyni şəkildə özünə qaytarır. Məsələn, buna deyə bilərik ki, deyirik ki, fast food yeməkləri sağlamlığa ziyandır. Qarşıdakı insan da bunu deyir ki, mən fast food yeməyi yemirəm, çünki sağlamlığa ziyandır. Yeni bir əsaslandırması olmur. Eyni bir şeyi çevirib özünə qaytarır. Bəli, dönür dolaşır, gəlir eyni yerə çatır. Bu olur sirkulyar arqument, doğrudur. Yaxşı müəllimlər, bəs cəmiyyət tərəfindən qəbul edilmək nədir? Cəmiyyət tərəfindən qəbul edilmək. Yeganə xanım, buyurun. Cəmiyyət tərəfindən qəbul edilmək məntiq xətası, yəni hamı əgər bir şeyi qəbul edirsə, hamı xoşlayırsa və yaxud hamı xoşlamırsa, bu hallarda həmin şəxs məsələn deyilir ki, bu il dəbdə məsələn qırmızı paltar dəbdə olacaq. Həmin adam da mən fikirləşir ki, mən qırmızı geyinməliyəm. Amma fikirləşməli ki, əslində nə yaraşır. Burada məntiq xətasına yorulur. Doğrudur, düzdür. Deməli, artıq burada hamının fikrini, cəmiyyətin fikrini əsas götürür, qəbul olunmağa çalışır. Bəli, doğrudur. Yaxşı müəllimlər, özünü bənzətmək nədir? Bəs bir də cəmiyyət tərəfindən qəbul edilməklə özünü bənzətməyin fərqi nədir? Nərgiz xanım, buyurun. Axşamınız xeyir. Özünü bənzətmək odur ki, özünü konkret bir şəxsə bənzədir. Məsəl üçün deyir ki, o qızın saçı çox gözəldir, ona çox yaraşıb. Mən də gedib o saçımı onun formada kəstirirəm və özümü ona etməyə çalışıram. Bu özünü bənzətmək məntiq xətasıdır. Cəmiyyət tərəfindən qəbul edilmək bu ümumi bir şeyə, ümumi bir fikrə özünü qapdırmaqdır, ümumi bir fikrə getməkdir. Məsəl üçün bu il sarı rəng moddadır və o hər şeyə gedir. Hamı sarı bir şeylərdən istifadə edir dırnağında, nə bilim geyimində. Gedim mən də tez bunlardan alım, çünki sarı rəng dəbdədir. Bu da özünü həddən artıq bənzətmək məntiq xətasıdır. Cəmiyyət tərəfindən qəbul olunmaq məntiq xətasıdır. Aha, sonuncu nümunənin cəmiyyət tərəfindən qəbul olunmaq idi, düzdür? Hamı bunu edirsə, mən də edirəm düşüncəsi. Bəli. Aha, bəli, doğrudur. Özünü bənzətməklə fərqi odur ki, yəni orada bir şəxsə, sadəcə sevilən bir şəxsə bənzədir özünüzü. Bəli, bir şəxslə bağlı olur, amma özünü cəmiyyət tərəfindən qəbul olunmaq isə ümumi bir fikrə özünü yönəltmək. Doğrudur, bəli, düzdür.
Düzdür. Özünü bənzətməkdə sevilən bir şəxsdən gedir söhbət. Yaxşı müəllimlər. Daha sonra səsi bağlayın zəhmət olmasa, səslər açıq qalmasın. Hə. Həddən artıq ümumiləşdirmək nədir bəs? Həddən artıq ümumiləşdirmə. Fikirlərinizi yazın zəhmət olmasa. Leyla Şərifova, buyurun. Salam müəllim. Salam. Məsəl üçün 6B sinifində bir uşaq var, o mənim xoşuma gəlmirsə, mən deyirəm ki, bütün 6B sinifinin uşaqları nadinc və yaramazdırlar. Bu artıq həddən artıq ümumiləşdirmədir. Birinə görə hamısını pisləyirəm. Bəli, doğrudur. Bir nəfərə görə hamını neynəmək? Ümumiləşdirmək. Doğrudur. Bir də şəxsi qərəzliyi var idi müəllimlər. Şəxsi qərəzliyi haqqında nə deyə bilərik? Deyim mi? Yox, müəllimlər yazsın, əlini qaldırsın. Gülər xanım, buyurun. Müəllim, şəxsi qərəzlik odur ki, hər hansı bir insanla münasibətin pisdir. Məsələn, o nəsə bir düzgün bir fikir deyir, amma sən onu yalanlayırsan ki, yox, o yaxşı adam deyil. Ya məsələn, onun gördüyü işmi, dediyi söz də düz ola bilməz. Bəli, doğrudur. Onun işinə yox, onun şəxsiyyətinə görə yönəlib fikir bildirməkdir. Şəxsi qərəzlilik. Doğrudur. Yaxşı müəllimlər. Baxın, deyir ki, şagird himnin dövlət rəmzi kimi əhəmiyyətini izah edir. Biliyin, təfəkkürün və taksonomiyanın növünü yazın. Şagird. Müəllim, necə oldu? Şagird himnin dövlət rəmzi kimi əhəmiyyətini izah edir. Biliyin, təfəkkürün və taksonomiyanın növü. Almaz xanım, buyurun. Biliyin növü konseptual bilikdir. Taksonomiya anlamaqdır. Anlayıb fərqləndirir. Bir də nə dediniz? Təfəkkür. Tənqidi. Tənqidi? Məntiqi təfəkkür. Məntiqi təfəkkür, bəli, doğrudur. Məntiqi təfəkkür olacaq. Çünki sadəcə məntiqidir. Düzdür? Bəli, doğrudur. Yaxşı. Daha sonra şagird himnin bir ölkə üçün hansı dəyərlərə gətirib çıxardığını öz fikirlərlə əsaslandıraraq izah edir. Burada təfəkkürün, biliyin və taksonomiyanın növü. Yəni bir himn, ölkənin himni onun üçün hansı dəyərlərə sahibdir? Bunu öz sözləri ilə, fikirləri ilə əsaslandıraraq izah edir. Biliyin, təfəkkürün, taksonomiyanın növü. Leyla xanım, buyurun. Burada tənqidi düşünür, dəyərləndirir. Bir də metakognitiv, yəni öz fikirlərini bildirir, dəyərləndirir və metakognitiv düşünür. Aha, yaxşı. Digər müəllimlər necə? Metakognitiv düşünürmü burada? Varmı metakognitiv bilik? Konseptual bilik deməli bu. Niyə? Çünki tənqidi təfəkkür var orada. Tənqidi təfəkkür onda metakognitiv ola bilməz? Bu fikirdə məncə yox. Yaxşı. Fatimə xanım, sizcə bəs? Müəllim, metakognitiv bilik deyəndə o şagirdin özünlə bağlı bilikləri olduğu üçün məncə burada konseptualdır. Özü haqqındadır da metakognitivdə, özü haqqında biliyə malik olur. Öz bildikləri, bilmədikləri şəxsi olaraq olur metakognitivdə. Amma burada elə bir şey yoxdur. Düzdür. Burada metakognitiv bilik yoxdur. Bəli, doğrudur. Konseptualdır, çünki özü üçün bir yol, özü üçün bir metod, plan, strategiya qurmur. Sadəcə izah edir, amma dəyərləndirir, öz fikrini bildirir, öz fikirlərini izah edir. Ona görə bunu biz artıq konseptual bilik götürəcəyik. Konseptualdır. Bəli, tənqidi təfəkkürdür və eyni zamanda dəyərləndirmə mərhələsidir. Doğrudur, bəli. Yaxşı, belə. Daha sonra sizcə zaman keçdikcə avtomatikləşən bilik növü hansıdır? Prosedural. Aha. Zaman keçdikcə avtomatikləşən bilik növü hansıdır?
Prosedural. Bəli, bu prosedural bilik növüdür. Zaman keçir, avtomatikləşir. Sən onu düşünmədən də icra edə bilirsən. Bəli. Deyir, metaforun metonomiya ilə fərqini müəyyənləşdirin. Biliyin növü nə olacaq burada?